Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Her filmin sonu yakınlaştıkça əsl həqiqətlər kimin kim olduğu ortaya çıxdığı kimi Ermənistanın da manevr imkanları daraldıqca özünü ifşa edən qərarları günbəgün artmaqdadır. Bunun üçün kifayət qədər faktlar sadalamaq olar. Hazırda Nikol Paşinyan hakimiyyəti qaş düzəltdiyi yerdə göz çıxartdığını belə fərqində deyil. Ermənistan tərəfi hər vəçlə bildirsə də ki, Qarabağdakı silahlı ermənilər qondarma rejim qalıqlarına məxsus birləşmələrdir. Vaxt ötdükcə Bakının təzyiqi artdıqca biz fərqli mənzərənin şahidi oluruq. Rəsmi İrəvanın 10 noyabr üçtərəfli bəyanəti ilə üzərinə götürdüyü öhdəliklərdən biri olan erməni silahlılarının Qarabağı dərhal tərk etməli olduğu maddənin bugünə kimi əməl etmədiyini nəzərə alsaq, elə bu destruktivlik Azərbaycana imkan verir ki, Ermənistanın bıraxdığı səhvləri daha ciddi şəkildə yenidən korrektə etsin. Paşinyan artıq 3 ildir ki, praktiki addım atmaq, sülh prosesini sürətləndirmək üçün konkret addım atmır. Daha çox danışmağa güc verir. Danışdıqca isə özünü də batırır, ölkəsini də.